Salam, hər vaxtınız xeyir. Ayrı-beyri 24-dəsiz gündəmin növbəti buraxılışında sizi bir daha salamlayırıq və müzakirələrimizə başlayaq. 25 dəqiqə ərzində daha bir fərqli müzakirə istiqaməti təqdim etmək istəyirik. Sosial sahədə elektron cərimə və elektron protokollarla bağlı İnzibati Xətalar Məcəlləsinə edilən dəyişiklikdən söhbət açacağıq və artıq dövlət nəzarəti vətəndaş-məmur münasibəti olmadan elektron qaydada icra ediləcək. Diqqətimizi çəkir, maraq cəlb eləyir. Proses necə icra ediləcək? Bunun üçün sistem necə qurulacaq və yaxud da artıq qurulub mu? Görülən işlər təbii ki, vurğulanacaq. Studiyamızın qonağından soruşacağı hər bir məsələni Dövlət Əmək Müfəttişliyi Xidmətinin rəis müavini Orxan Hüseynzadə bizimlədir bugün. Orxan bəy, xoş gəlmişsiniz studiyamıza. Salam, xoş gördük. İnzibati Xətalar Məcəlləsinə son dəyişiklik özündə nəyə ehtiva edir? Yəni, bildiyiniz kimi respublikada elektronlaşma prosesləri gedir, avtomatlaşma prosesləri gedir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi də əlbəttə ki, həmən trendlərdən geri qalmır. Eyni məsələlərlə bağlı biz də araşdırmalar aparırıq. Biz də Dövlət Əmək Müfəttişliyi olaraq nəzarət orqanı kimi öz elektron informasiya sistemlərimiz, digər dövlət orqanlarının elektron informasiya sistemləri üzərindən dövlət nəzarətini həyata keçirmək üçün bir sıra layihələr hazırlamışıq. Onun nəticəsində əlbəttə ki, qanunvericiliyə müvafiq dəyişikliklər olunması ilə bağlı zərurət yaranmışdı və müvafiq layihə hazırlanıb digər dövlət orqanlarına razılaşdıraq hökumətə təqdim edilmişdir. Nəticədə cari ilin aprelin 2-sində əmək, məşğulluq, əmək pensiyaları, sosial müavinətlər, icbari sığorta sahəsində qanunvericinin pozulması halları ilə bağlı elektron informasiya sistemlərinin üzərindən araşdırılmasının xüsusiyyətləri adlı bir yeni 16-1 nömrəli fəsil əlavə edilmişdir. Bu fəsilin əlavə edilməsi nəticəsində artıq vətəndaş məmur təması olmadan mülkiyyət və təşkilat hüquqi formasından asılı olmayaraq istənilən işə götürən barəsində dövlət nəzarəti həyata keçirilə biləcək. Proses tam olaraq necə icra ediləcək? Bu da bizə maraqlıdır. Detalları ilə şərh eləyərdiniz, məlumatlandırarız bizə. Bir neçə müəyyən olunmuş maddələr üzərindən elektron informasiya sistemi özü təhlil aparıb, cross-check nəticəsində təhlil aparıb, müəyyən edəcək ki, hansı işə götürənlər, hansı qanun vericilik pozuntusunu həyata keçirdiblər. Onun nəticəsində ona müvafiq bildirişlər gedəcək. Əgər bildirişin nəticəsində həmən xəta aradan qaldırılmasa, sistem özü hüquqi şəxs barədə elektron protokol, vəzifəli və yaxud da fiziki şəxs barədə birbaşa elektron qərar qəbul edəcək. Bu nədən irəli gəlir? Bilirsiniz ki, icra hakimiyyəti orqanı tərəfindən heç bir hüquqi şəxs inzibati məsuliyyəti cəlb edilə bilməz. Onunla bağlı elektron protokol tərtib olunur və müfəttişliyin müvafiq əməkdaşı tərəfindən gücləndirilmiş elektron imza ilə həmin protokol təsdiq olunacaq. Ondan sonra 10 gün ərzində ondan sonra ASAMPAY sisteminə yerləşdiriləcək. 10 gün ərzində hüquqi şəxs ödəniş eləyib, xətanı qabul eləsə, o avtomatik elektron qərara çevriləcək. Qabul etmədiyi təqdirdə, əgər hüquqi şəxs burada hansısa məhkəmə predmeti və yaxud məhkəmə perspektivləri görürsə, ödəniş eləmir və avtomatik 10-cu gündə bir gün ərzində elektron məhkəmə sistemi vasitəsilə həmən protokol göndərilir məhkəməyə və məhkəmə tərəfindən baxılacaq. Oxşar proses vəzifəli və fiziki şəxslərlə bağlıdır, amma orada birbaşa elektron qərar qəbul olunur. Elektron qərarda həmən 10 gün ərzində, əgər ondan şikayət verilməsə, birinci verildikdə müfəttişliyin özünün rəhbər vəzifəli şəxsləri baxacaq, onunla da razı olması əlbəttə ki, yenidən məhkəmə orqanlarına müraciət edə bilər vətəndaş. Xüsusilə hansı istiqamətlər üzrə burada elektron icraatın aparılması daha çox nəzərdə tutulur? Dediyim kimi, elə fəsrin adından görsənir hansı maddələr üzərindən. Bu, əməkdir, məşğulluqdur, əmək pensiyalardır, sosial müavinətlərdir, icbari sığortadır. Sırf bədbəxt hadisədən icbari sığortadan söhbət gedir. Bizim bir neçə növ icbari sığortamız var, ona görə çaşqınlıq yarada bilər. Əmək qanunvericiliyi ilə bağlı olan cərimələrdən də gəlin danışaq. Burada əsas cərimələr hansılardır vətəndaşlarımızın üzləşdiyi? Burada bir neçə cərimədən söhbət gedir. Əsasən bu
rəsmi kontrakt hüququ qüvvəyə minmədən, müqavilə bağlanmadan hansısa işçilərin hansısa işlərə, xidmətlərə cəlb edilməsinə görə bilirsiniz ki, həmən müqavilə bağlanmadığı təqdirdə biz həmişə vətəndaşlarımıza da, işə götürənlərimizə də səsləndirik ki, bu müqavilələr çox vacibdir. Çünki bunlar olmadığı təqdirdə bizim vətəndaşlar bir çox preferensiyalardan qıraq qalırlar. Onlar birincisi pensiya təyinatı, pensiya sığortasından və yaxud pensiya təminatından. İkincisi işsizlikdən sığorta, bədbəxt hadisədən sığorta, tibbi sığorta, məzuniyyət hüququ, xəstələnəndə və yaxud da analıq məzuniyyətinə çıxanda müavinətləri. Bütün bu hallardan bunlar qıraq qalırlar. Ona görə də bu çox vacib məsələdir. İkinci, yenə də vacib məsələlərdən biri, müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən olunmuş minimum əmək haqqıdan aşağı əmək haqqı müəyyən etmək. O da sistem üzərindən müəyyən olunacaq. Dediyim kimi, bildirişlər göndəriləcək. Hətta aradan qaldırılmağı təqdirdə təəssüf ki, bizim işə götürənlərimiz, vəzifəli şəxslərimiz hansısa inzibati sanksiyalarla üzləşə bilərlər. Üçüncüsü də bədbəxt hadisədən sığortadır. Hansı ki, istehsalatda bədbəxt hadisələrlə bağlıdır. Təəssüf ki, biz bu saat araşdırmalar aparanda belə bir hallarla rastlaşırıq ki, bizim işə götürənlərimiz tam mahiyyəti ilə bunu anlamır. Biz cavablar alırıq ki, bizim təşkilat nə tikinti ilə, nə istehsalatla bağlı heç bir fəaliyyət görmür. Ona görə bu sığortanın bizə aidiyyəti yoxdur. Yəni, bu icbari sığorta növüdür və bədbəxt hadisə buradan ilk növbədə işə götürənlərə səslənmək istəyirəm. Bədbəxt hadisə ofisdə də baş verə bilər, kənd təsarrufatında da baş verə bilər, xidmət sahəsində də baş verə bilər. Əlbəttə ki, orada risklərlə bölünür və risklər yuxarı olan təşkilatlarda sığorta əmsalı daha yüksəkdir. Ofislarda sığorta əmsalları daha aşağıdır. Var elə şirkətlər ki, onların icbari sığortası yoxdur? Bəli, elə şirkətlər var. Biz cəlb edirsiniz onları prosesi? Biz bu sahədə böyük, geniş bir iş aparırıq. Dediyim kimi, böyük bir platform qurulur. O platform müxtəlif dövlət orqanlarından cəlb olunmuş məlumatların inteqrasiyası nəticəsində həmən sistem işləyəcək. Hal-hazırda icbari sığorta bürosu ilə bizim inteqrasiyamız var. Bizim əmək müqaviləsi bildirişi sistemi, onların sisteminə inteqrasiya olunub. Biz görürük ki, neçə dənə bizim əmək müqaviləmiz var Respublika ərazisində və onların neçəsi həmən sığorta ilə əhatə olunubdur. Bu sahədə biz böyük bir iş apa həyata keçirmişik. 2 il ərzində institusional, avtomatlaşdırma və birbaşa təzyiq mexanizmlarını nəzərə alaraq hansısa tədbirlər həyata keçirmişik. Bu tədbirlər ən əsası elektron sistem üzərindən vətəndaşlara, işə götürənlərə bildiriş göndərmişik ki, filan adda işçilərimizin sığortası yoxdur. Sistemdən ixrac edib bir neçə məlumatlar üzərində, kağız üzərində bildirişlər göndərmişik. Nəticədə böyük bir görülən işin nəticəsində 101 min vətəndaş bizim fəaliyyətimizin nəticəsində bu sığorta ilə əhatə edilmişdir. Demək, göndərdiyiniz bildirişlərin geri dönüşləri olub? Bəli, 2 il ərzində biz monitoring aparmışıq sistem üzərindən. Artıq bizim fəaliyyətimiz nəticəsində sığorta olunan şəxslərin faizi 53% artaraq ümumi bizim sistemdə görünən müqavilələrimizin arasında 82% vətəndaş, işçilər artıq sığortalanıbdır. Bu il üçün hədəflərimiz 18% qalıb və 18%-in üzərindən də inşallah bu sistem vasitəsilə biz işlər aparacaq. Siz İnzibati Xətalar Məcəlləsinə edilən dəyişikliyin icrasına bağlı prosesi tam şəkildə əhatəli qeyd etdiniz, şərh etdiniz. Maraqlıdır ki, bəs bu proses nə vaxt icra ediləcək? Dediyim kimi, bu prosesin icra olunması üçün ilk növbədə qanunvericilik sayəsində biz baza yaratmalıydıq. O baza artıq yaradılıbdır. İndi o bazanın üzərindən müvafiq arxitektur qurulmalıdır, hansı ki artıq qurulur və müvafiq dövlət orqanlarının arasında olan sistemlərin məlumat mübadiləsi üçün bir platform yaradılıb. O platformun üzərindən də bir arxitektur qurulmalıdır, hal-hazırda qurulur. Bu işlər inşallah yekunlaşır. Bu yaxınlarda biz ümid edirik ki, bu işlərə başlayacaq. Bunun da vacibliyi nədən irəli gəlir? Bir balaca statistika vermək istəyirəm. Cari il ərzində, Respublika ərazisində 191 bədbəxt hadisə qeyd alınıb.
kollektiv və yaxud da individual şəkildə baş vermiş. Bunun nəticəsində 212 nəfər iz aktı ilə təmin olunmuşdur. İz aktı nədir? İstehsalat aktı. Yəni, növlət əmək müfəttişliyi xidməti tərəfindən aparılmış tədqiqat nəticəsində onlar istehsalatla əlaqəli sayılıblar və onlara iz aktı təmin olunub. Bu hadisələr baş verdikdə, əgər bizim vətəndaş, işçi daimi əmək qabiliyyətinin daimi itirilməsi halı ilə, yəni əlillik deyilən bir məsələ ilə rastlaşırsa və yaxud da vəfat etdikdə, onun və ailəsinin bu sığortadan, qeyd etdiyimiz sığortadan başqa bir təminat aləti qalmır. Yəni, bu çox vacibdir. Orxan bəy, maraqlısı budur, siz az əvvəl icbari siğorta ilə bağlı da statistik göstəricilər bizimlə bölüşdünüz və qeyd etdiniz ki, 82% artıq bir nəticə var, qalıb 18%. Görək, elektronlaşmadan sonra bu neçə faizə? Yəqin bir 90%-i keçəcək, 90-95% civarında olacaq. Əlbəttə 100%-i yəqin ki, hədəfləndiniz. Təbii ki, amma maraq burasındadır ki, bu sanki sizin təşviq edici mexanizmləriniz nəticəsində icra edilir. Bəs insanların öz marağı icbari siğortaya necədir? Biz regulator kimi bu işlərlə məşğul olmağa biz məcburuq və bizim üçün şərəfdir ki... Təbii ki, tənzimləyirsiniz. Bəli, biz bu işləri tənzimləyirik. Vətəndaşların əlbəttə ki, buna münasibəti yaxşıdır. Amma bunlar hamısı gəlir, meydana gəlir qeyri-formal məşğulluğun üzərində. Qeyri-formal məşğulluqda iki şəxs arasında bağlanmış bir qeyri-rəsmi müqavilədir. İşə götürən təklif eləyir ki, mən sənə daha çox maaş verə bilərəm, amma qeyri-rəsmi. Vətəndaş da ona razılaşır. Amma bugünkü gündə vətəndaş başa düşür ki, bu pensiya təminatından, indi pensiya biraz uzaq perspektivdir, çox adam fikirləşir ki, pensiya. Amma bugünkü gündə artıq, bugünkü gündə bu icbari tibbi siğortadan qıraqdır, bədbax hadisədən qıraqdır. İşsizlikdən siğorta qıraqdır. Məzuniyyətlə müavinətləri demirəm, aydın məsələdir. Yəni, burada vətəndaşın, əgər biz düzgün marifləndirmə, siz, biz, bizim kütləvi informasiya vasitələrimiz düzgün marifləndirmə aparırıqsa, deməli, vətəndaşlar bunu bilir və başa düşür. Sizin marifləndirmə işinizin tam sistemi necədir? Yəni, biraz dərindən əgər təhlili aparırsaq. Dediyim kimi, biz çalışırıq maksimal şəkildə cərmədən qaçaq. Cərmədən qaçaq? Bəli. Aha. Marifləndirək. Məsələn? Minlərlə bildiriş göndəririk işə götürənlərimizə. Yüzlərlə məktublar göndəririk. Ən son nəticədə hansı ki işə götürən əgər tam bunu qərəzli şəkildə icra eləmək istəmirsə, dövlət məcburdur ki, onu hansısa sanksiyalarla üzləşdirsin. Cərmələrin məbləği yüksəkdir. Kifayət qədər yüksəkdir. Məsələn, sadalaya bilərik, əgər gizlədik. Hüquqi şəxslər üçün, sırf bu siğortadan danışaq, hüquqi şəxslər üçün 5000 manat. Burada marja yoxdur da, birbaşa fix rəqəmdir. Vəzifəli şəxslər üçün 1500 manat, fiziki şəxslər üçün 500 manat məbləğində nəzərdə tutulub. Qeyri-rəsmi məşğulluqla tutalım danışsaq, 20 min manatdan 25 min manata qədər məhkəmə tərəfindən əlbəttə hüquqi şəxsə cərimə müəyyən edilə bilir. Və vəzifəli şəxsə də 3000 manatdan 5000 manata qədər cərimə. Qeyri-rəsmi məşğulluqla da biz bilirik ki, kifayət qədər mübarizə aparılır. Xüsusilə pandemiya dövründə bu daha çox özünü büruzə verdi. Onunla bəs mübarizənin nəticələrin bizə nəyi deməyə əsas verir indi? Nəticələri... Məşğulluq göstəricilərində dəyişiklik. Məlumatınız varsa təbii ki. Əlbəttə ki, biz bu il ərzində və keçən il ərzində stabil artımımız var. Bu artım keçən illəri səhv eləmirəmsə 100-150 min civarında olub. Dəqiq statistika üstündə. Təxmini rəqəmlərdə bizə kifayət edir. Bəli, bu illəri də təxminən 50-60 min civarında. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi digər qurumlarla necə bəs burada koordinasiyalı şəkildə fəaliyyətini qura bilirmi? Sırf bu proseslərdə icbari siğorta bürosunu məsələn nəzərdə tutaq, ortaq qərara gələ bilirlərmi müəyyən məsələlər? Dediyim kimi, icbari siğorta bürosu ilə bizim sistemimiz tam inteqrasiya olunubdur. Biz bu sistem üzərindən siğortalanmış və yaxud siğortalanmamış yeni müqavilə bağlanmış bütün vətəndaşlarımızı görürük. Eyni şəkildə də bizim siğorta şirkətlərimizdə o sistem üzərindən müqavilələr bağlayır. Burada sistem necədir? Artıq kağız üzərində müqavilə bağlandığı təqdirdə
qanunla 20 gün vaxt verilir ki, həmən adam icbari siğorta ilə əhatə olunsun. İcbari siğorta ilə əhatə olunduqdan sonra bir ay ərzində, yəni həmin müqavilə bağlandığı təqdirdə, bir ay ərzində müqavilə üzərindən ödəniş olunmalıdır. Bu ödəniş olunmadığı təqdirdə də yenə qanunvericilik deyir ki, həmən müqaviləyə xitam verilir. O xitam verilmiş müqavilə üzərindən də biz başlayırıq inzibati prosesdə. İnzibati xətalar məcəlləsinə başqa hansısa dəyişikliklər gözlənilirmi? Və yaxud indiki dönəmdə əgər vəziyyətə ümumi baxsaq, hansısa dəyişikliyə ehtiyac zəruridirmi? Layihələr çoxdur, fikirlər çoxdur. Bu saat bunların hamısını açıqlamaq yəqin düzgün olmaz. Çünki biz digər dövlət orqanlarında onları razılaşdırırıq, hökumətə təqdim edirik. Sonra onları məclisdə müzakirə olunur. Ondan sonra məsləhət bildirsə, əlbəttə ki, bu qanun şəklində qəbul olunur. Ən ümdə layihələriniz və prioritetləriniz nədir indi? Prioritetlərimiz qeyd elədiyim kimi, həmən sistem üzərindən qeyri-formal məşğulluqdur, minimum əmək haqqıdır, cibari siğortadır, ümumiyyətlə vətəndaşların və əmək hüquqlarının qorunması məsələləridir. Vətəndaşlar da eyni zamanda öz hüquqlarından xəbərdar olmalıdırlar. Məncə, təkcə paytaxtda deyil, regionlarda da bunun üçün təbliğat, təşviqat işləri görülməlidir. Bəli, görülür də. Necə deyim, bu mexanizmi də qura bilmisinizmi? Bəli, Dövlət Əmək Müfəttişliyi bütün region bölmələri pandemiyadan qabaq onu offline şəkildə, yəni fiziki şəkildə bütün işə götürənlərlə, işçilərlə, vaxtaşırı görüşlər keçirilir, onlara qanunvericiliyin tələbləri izah edilir. Hal-hazırda da pandemiya ilə əlaqədar biz həmən məsələləri onlayn şəkildə işə götürənlərimizi dəvət edirik. Məzuniyyət hüquqlarından, istirahat hüquqlarından və vətəndaşlara bunların verdiyi, verməli olduqları bütün məsələləri bir-birə əhatə etməklə, əlbəttə ki, ilk növbədə əmən mühafizəsindən, istirahat hüquqlarından dediyim kimi, bütün məlumatlar verilir. Təbii ki, yeni dövrün çağırışlarıdır, rəqəmsal yeniliklər, elektronlaşma, amma bir də kadrların buna hazırlığı məsələsi var. Ölkəmizdə bununla bağlı vəziyyət necədir sırf sosial sahədə? Sosial sahədə sırf bizim sahəmizdən deyə bilərəm. Həmi kadrların hazırlanması üçün, həmi digər işlərin görülməsi üçün bu barədə biz anonslar da vermişik. Biz Respublikada ilk dəfə olaraq Əmək Mühafizəsi Mərkəzi yaradırıq. Əmək Mühafizəsi Mərkəzi həmi bu sahədə ixtisaslı kadrların yaradılması, həmi standartların, regulativ normaların, qaydaların hazırlanmasında iştirak edəcək yaxından, laborator sınaqlar həyata keçiriləcək fərdi və kollektiv mühafizə vasitələri ilə bağlı. Yenə də Respublikada ilk dəfə olaraq biz Əmək Mühafizəsinə keçdikdə Əmək Mühafizəsi üzrə birinci texnik standartlaşdırma üzrə texnik komitə yaratmışıq. Və bu komitənin də fəaliyyətinin nəticəsində artıq tədbirlər planı hazırlanıb. İnşallah bu ilin axırına, gələn ilin əvvəlinə biz 196 istiqamət üzrə standart və qaydalar hazırlamalıyıq. Vətəndaşların bəzi halları təbii ki, şikayətləri də olur. Müəyyən məsələdə tam olaraq hadisədən və yaşanan şeylərdən tam məlumatlı olmurlar. Bununla bağlı sosial şəbəkələrdə yazırlar. Bəzən biz özümüzdə müəyyən narazılıqlarla, müsbət və mənfi fikirlərlə rastlaşırıq. Onların fikirlərini adekvat və tez bir zamanda cavab verilirmi? Bu birbaşa bizim vəzifəmizdir. Vətəndaşların müraciətləri haqqında qanuna fikir versək, həmin qanundan müraciətlər elektron da ola bilər, əyan da ola bilər, birbaşa ərzə ilə də ola bilər. Biz kifayət qədər ərzələr, şikayətlər qəbul edirik. Onlar hamısı qanunvericiliyə uyğun olaraq bir ay ərzində, çünki araşdırılası məsələlərdir, baxılır, müvafiq qaydada köməklik olunur. Təkcə bu il ərzində biz 800 minə yaxın vətəndaşın əmək haqqlarını ödətdirmişik. Bəli, 19 nəfəri işlərində bərpa eləmişik. Yüksək nəticələr, göstəricilər əldə edə bilmişsiniz. Son sualımızı sizə ünvanlayacaq və daha geniş bir cavab da gözləyirik sizdən. Daha doğrusu, işə götürənlərə müraciətiniz nə olardı buradan? Təsirli bir mesaj verək. Bizim bütün bu çıxışımız bu mesaj idi. Əsas bizim işə götürənlərimizi də vətəndaşlarımıza da ilk əməyin hüquqları da, mühafizəsi də, hər bir şey
rəsmi əmək müqaviləsindən başlayır. Çünki müqavilə olmayan yerdə heç bir təminat yoxdur. Nə əmək mühafizəsi var, nə sığorta var, nə pensiya var, nə məzuniyyət var, nə istirahət hüquqları var. Sabahları şikayət eləyəndə də sübut eləyə bilmirsən ki, sən filan yerdə işləmirsən, orada yıxılmısan, orada başqa bir iş gəlib, sığortan olmayıb. Yəni, bu doğrudan da çətin bir məsələdir ki, haradasa işləməyiniz sabahları sən məcbur qalırsan ki, sübut eləyəsən ki, işə götürən sənə təminatlar verirsin. Orxan bəy, vaxtımız var ikən bir sualımız var sizə, bir sualımıza daha doğrusu. Beynəlxalq təcrübədən biz nələri öyrənməliyik indiki real vəziyyətdə? Biz hər bir sahə üzrə, bizim bilirsiniz işimiz çox genişdir, çox şahəlidir, hər bir yenilik gətirmək istəyəndə əlbəttə ki, beynəlxalq təcrübəyə baxırıq. Bu, həmin əmək mühafizəsi mərkəzidir, həmin bizim yaratdığımız texnik komitələrdir, bu elektron sistemlərdir, bu sığortalardır, bunlar hamısı beynəlxalq praktikadır. Biz sizə çox təşəkkür edirik, çox sağ olun, suallarımızı ətraflı cavablandırdınız. Uğurlar sizə işlərinizdə, daha yüksək nəticələrinizi bölüşmək ümidi ilə digər efirlərimizdə. Təşəkkür edirəm. Tamaşaçıların diqqətinə çatdırım ki, Dövlət Əmək Müfəttişliyi Xidmətinin rəis müavini Orxan Hüseynzadə studiyamızın qonağı idi. Qeyd etdiyimiz kimi İnzibati Xətalar Məcəlləsinə son dəyişikliyi nədən ibarət idi, bunu müzakirə etdik. Geniş bir müzakirəmiz oldu. Gündəmi burada yekunlaşdırırıq. Siz isə növbəti efirlərimizi izləməyi unutmayın. Ayrı-bir-24-də qalın. Eyni zamanda özünüzə də yaxşı baxın. Hələlik.